Ağcabədi rayon Taxtakörpü qəsəbəsində məskunlaşan 40 yaşdan yuxarı Laçın sakinlərinin vaksinasiyasına başlanılıb. Laçın rayon mərkəzi xəstəxanasında yaradılan məntəqədə peyvəndləmə sürətlə davam etdirilir. Hal-hazırda 40 yaşdan yuxarı əhalinin vaksinasiya prosesi aparılır. Gün ərzində gəliş çox yüksək səviyyədədir. Əhalinin bu vaksinasiya prosesində iştirakı çox böyük ruh yüksəkliyi ilə həyata keçirilir. Əhali könüllü sürətdə aktiv iştirak edir və hamılıqla ümid edirik ki, COVID-19 pandemiyası bu vaksinasiya prosesi ilə bütün dünyada, eləcə də Respublikamızda sona çatacaqdır. Vaksinasiyada aktiv iştirak edən sakinlər virusun yayılmasının qarşısının alınmasında peyvəndin rolunu vacib qiymətləndirərək bütün ölkə vətəndaşlarını bu məsələdə məsuliyyətli olmağa səslədilər. Yarım saat keçməyinə baxmayaraq peyvənd olundum, özümü yaxşı hiss edirəm. Arzu edirəm ki, bütün nə qədər peyvənd olanlar olmaq lazımsa gəlsin peyvənd olsunlar. Çünki bu bizim xalqımıza, özümüzə, sağlamlığımıza, bütün hər bir cəhətimizə lazımdır. Hardasa deməli 25 dəqiqədir ki, peyvənd olunmuşam. Özümdə heç bir narahatçılıq hiss eləmirəm. Çünki biz evdən evə gedirik, işə gedirik və başqa mağazına gedirik. Ona görə də bütün hər bir insanlardan xahiş edirik ki, hər bir insan könüllü olaraq kesin özünə vaksin vurdursun. Ona görə ki, biz bu bəladan qurtulaq. Heç bir əks təsiri yoxdur. Mütəmadi gəlirik, bizi burada təzyiqimizi yoxlayırlar və xəstəliklərimizə uyğun baxırlar bizə. Heç bir problemimiz yoxdur. Peyvənd olmuşam, əladır hər bir şey. Qeyd edək ki, ölkəmizdə yanvar ayından başlanılan vaksinasiya prosesində mərhələli şəkildə əvvəlcə insanlarla sıx təmasda olan peşə sahibləri, eləcə də 65-50 yaşdan yuxarı vətəndaşlardan sonra hazırda 40 yaşdan yuxarı insanların peyvənd edilməsi davam etdirilir.